Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Bu dəfə MİTA olaraq yenidən sizlərin görüşünə gəlmişik. Mən qonaqlarımı demək istəmirəm, çünki MİTA olaraq bizim toplantıda üçlükdə iştirak edirik. Xural televiziyasının baş redaktoru Əvəz Zeynallı və Reaksiya TV-nin baş redaktoru Zaur Qərboğlu. Xoş gördük sizləri. Sağ olun, xoş gördüyünüzə gəlmiş. Mən bugünkü moderatorluq fürsətindən istifadə edib bir məsələni qeyd eləmək istəyirəm. Gələn verilişimizə qədər artıq bu məsələ keçmiş olar. Ona görə bu dəfə mən bunu qeyd edeyim. Bizim çox dəyərli dostumuz, həmkarımız, silahdaşımız, qardaşımız olan Əvəz bəyin qarşıdan 50 illik yubileyi gəlir. Bu münasibətlə Kanal 13 olaraq sizi səmimi qəlbdən təbrik edirəm. Çox sağ olun, çox təşəkkür edirəm. Allah bütün arzularınıza çatdırsın sizi. Necə ki, indiyə nə qədər yaşamış olduğunuz həyatınızda, həyatınızın bir hissəsi məşəqqətli zindan yolundan gəlib keçirdi. Bir hissəsini də biz azad mətbuatın zirvəsində sizi görmək ümidi ilə. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olasınız. Keçən dəfə olan görüşümüzdə biz bir məsələyə diqqət ayırmışdıq və fikir vurgulamışdıq ki, yeni təyinatlar və nazirlərin seçilməsi ilə bağlı onların mətbuata nə qədər açıq olması. Mətbuatla iş birliyində mütəmadi olmaları və yaxud olmamaları baxımından biz elə verilişdə Xural televiziyasının saytı vasitəsindən bu çağırışı etmişdik. Mənim üçün çox maraqlı qaldı sadəcə olaraq. Bizə Kanal 13 olaraq müraciət edən olmayıbdır bu məsələ ilə bağlı. Mən bilmək istəyirdim, sizlərə müraciət edən olubdurmu? Əvəz bəy, sizdən başlayaq. Yox, mən hər şeyə görə təşəkkür edirəm Kanal 13-ün izləyicilərinə də, sizə də. Təbrikə görə də çox sağ olun. Amma mən bilim ki, tamaşaçılar da bilsin ki, bizim üçün əslində həbsxana həyatı da o mənalı həyatın bir davamıdır. Doğrudan, Azərbaycanda o hər şey tərs təpər məsələ var. İndi siz də həbsxana həyatı görübsünüz. İnşallah Zahar bəy görməz. İnşallah. Amma Azərbaycanda həbsxanalarda da özünü yetişdirmə, oxuma, müəyyən dərəcədə inkişaf etdirmə şəraiti var. Mən həbsxanada 120-dən çox kitab oxudum. O kitabların özətini çıxartdım, nəhəng bir gündəliklər yazdım. Yəni, ona görə də məni həbs elətdirənlər və bugün işdə olmayan adamlardan hamısına təşəkkür edirəm ki, mən o mənalı üç ili bəxş elədilər. Deməli, biz keçən dəfə doğrudan da bu yeni məmurların və yeni təyinatların əslində xalqı və jurnalistləri tanımadığını bilirsiniz və söyləmiş, mən də söyləmişəm, biz keçən dəfə də bunu müzakirə elədik. Hətta bu yaxın günlərdə yeni müsavatda efirində Siyavuş Novruzoğlu bir müsahibəsi oldu. Çox da maraqlı bir müsahibə idi, Sevinç Devlan qızınla. Orada o müsahibə o qədər diqqətə gəlmədi, amma gərək bizim müxalifətin də o dərin adamları o müsahibənin o məqamına diqqət eləyəkdir. Siyavuş Novruzoğlu deyir ki, bu yaxın gənclər siyasətindən, gənclərin parlamentə gətirilmə siyasətindən danışır və orada deyir ki, düzdür deyil, gənclər deyil, çox ağıllıdırlar, oxuyublar, dünyanın ən möhtəşəm universitetlərini bitiriblər, amma deyil, onlar bu daxildəki balansı, cəmiyyətdəki müəyyən o incə məqamları, siyasi partiyalar arasındakı münasibətləri o dərəcədə bilmirlər. Əslində, bunu Siyavuş Novruzoğlu bir qəbahət kimi demədi, öz fikri kimi dedi, amma bu, biz o tip adamları və yapı, Yeni Azərbaycan Partiyasının siyasətini dərindən analiz edəndə gördük ki, bunların özündə ciddi bir narahatçılıq var ki, siz nə edirsiniz? Siz Oxford, Harvard, harasa böyük universitetlərdə oxuyan adamları gətirirsiniz, burada təyin edirsiniz ciddi-ciddi vəzifələrə, böyük vəzifələrə və bunlar da heç bir şeyi, heç bir kəs tanımır. Və bu da təbii ki, istəyirəm, bu da təbii ki, ileriki zamanlarda ciddi problemlərin meydana çıxmasına səbəb olacaq. Bax, bizim dediyimiz əslində budur. Biz kimi demişdik? Samir Nuriyev, deyil mi? Prezident Administrasiyasının rəhbərini demişdik ki, biz Samir Nuriyevdən həm Kanal 13, həm Reaksiya TV, həm də Xural TV üçümüz müsahibə götürmək istəyirik. Üst-üstə bizim abunəmiz 500 mini keçir. 500 mini keçir artıq, düzdür mü? 500 mini keçən bir internet sahəsində və sosial şəbəkələrdə ciddi söz sahibi olan ictimai rəyə təsir edən 500 minlik
bir koalisiya, belə deyək, mətbu qurub sizdən müsahibə götürmək istəyir. Bu, ümumiyyətlə, mənə də heç bir xəbər gəlməyib və bu bizim üçün son dərəcə maraqlı bir tendensiya olmalıdır əslində. Mən gözləyirəm ki, məsələn, bu yaxınlarda Samir Piriyevlə, deyək ki, Mətbuat Şurasının və ya PewDiePie-nin təşkilatçılığından bir toplantı keçirilə bilər. Çünki adətən biz bu tədbirlərdə, biz bu təklifləri qaldıranda, tutaq ki, yeni təyin olunan o nazirlər var. Kənd Təsərrüfatı Naziri, Sosial Təminat Naziri. Onlar bəzən bir qrup jurnalisti dəvət edirlər. Kimləri dəvət edirlər? Bu, hökumətin siyasında olan başı rəqdirlər. Amma bu məsələnin həlli deyil ki. Amma onlarla söhbət üzr istəyirəm. Mənə söz vermədən mən müdaxilə edirəm. Yox, elə polem qıparım. Zatən onsuz da biz sizə söz vermək istəyirdik. Əvəz bəy bir qədər ətraflı. Üzr istəyirəm. Əvəz bəy, bax, deyirsiniz ki, çox doğru deyirsiniz. Mətbuat Şurası, kim deyir, bunlar birləşirlər, gedirlər hansısa bir məmurla görüşürlər bir neçə jurnalistlə və bunu da cəmiyyətə belə təqdim edirlər ki, güya ki, bu məmurlar mediaya, mətbuata açıqdırlar. Amma gəlin baxaq görək, onların o görüşdüyü jurnalistlərin bu ölkənin ictimai siyasi həyatında hansı rolu var? Onların qəzetlərinin mi rolu var, saytlarının mi rolu var, hansının? Yox, gəl belə deyək. Mən demirəm, onların rolu yoxdur, amma mən nəyi deyirəm? Onların təsir imkanları, bu görüşün nəticəsində hər kəs gəlib nazirin istedadından, intellektindən, mən qorxmuşam da, amma bu çox səviyyəli nazir idi, bizə çox gözəl danışdıq, söhbət elədik, nə bilim, bizə çay ikram elədi, o, nə gözəl danışdı filan, axı bu problemin həlli deyil, mən onu demək istəyirəm. Mən demirəm ki, tutaq ki, bunlar hökumətin siyasında olan mətbuat qrupudur, bu, hər yerə bunlar gedir, hər yerə bunlar gedir. İndi bunlar bir sən nəyə bənzir bizim mətbuat şurasından kimi defi, o Sibirin ortasında, o Xakasiyada zadda, o 50 dərəcə şaxtada, o başında papağı olmayan adama bənziyir. Bunların papağı yoxdur axı, bunların papağını çıxartdılar. Yəni, indi bu adamlar, siz bunların özləri də bilmir bugün media nə olacaq. Bunlar çox narahatdırlar, doğrudan da bizim fəaliyyətimizdən də narahatdırlar ki, birdən bir heç nə eləməzlər, bunlar da elə inkişaf edir, gedər, bunlar da elə hər söz edir. Bunların artıq içində bir xısın-xısın özünün senzora hissləri var ki, məsələn, niyə bunu Kanal 13 deyir? Niyə tutaq ki, Zaur gəlib, oğlu canlı yayında bu adamları çağırır, deyir, niyə vəzirin alı bunu deyir, bunlara da heç nə olmur. Artıq hökumətin, o dediyim o Norka papaqlar var, bunların başında oturdulan papaqlar. İndi o papaqlar müəyyən eləyirdi ki, bu mətbu siyasət necə olacaq? İndi bu mətbu siyasət yoxdur. Hələ ki, bu bizə bu şəkildə əslində, bizim üçün əslində bu lazım. Bizə ümumi, indi Zaur bəy deyəcək, biz bayaq söhbət eləyirik. Bizə ümumi medianın müstəqil siyasəti lazımdır. Yoxsa mənim nəyimə lazımdır ki, hansısa icra başçısı, hansısa bir siyasi, hər icra başçısının siyasi var. Hər nazirin siyasi var. Hər komitə rəhbərinin siyasi var. Gelin onun siyasından çıxardın, görün orada bir dənə normal mətbuat varmı? Stəkan və Nəlbəki qəzeti, nə bilim, Qar və Çoğlun qəzeti, Korrupsiya və Qanun qəzeti, belə şey olar. Əslində, bunu onların özləri müəyyən edir. Bütün bu məsələlərlə bağlı biz Zaur bəyin net olaraq fikrini öyrənə bilmədik. Mən deyirəm ki, biz bu həftə, bax bu həftədən etibarən, sabahdan etibarən Samir Nuriyevin administrasiyasına özümüz zəng edirik. Ayrı-ayrılıqda da zəng edirik, bir-birimizi xəbərdar edirik. Biz özümüz zəng edirik ki, biz Samir Nuriyevlə görüşmək istəyirik, seçki öncəsi vəziyyəti müzakirə eləmək istəyirik, administrasiyada nələr baş verir, rəhbər deyil. Onu öyrənmək istəyir. Görək, bizə Samir Nuriyev müsahibə verəcək. Baxın, mən təşəkkür edirəm mən də sizə, Əziz bəy. Biraz əvvəl daxil etdim, sizi də, izləyicilərinizi də salamlaya bilmədim. Amma indi salamlayıram Kanal 13-də izləyicilərin sizi də və yaratdığınız şəraitə görə təşəkkür edirəm. Və biz əslində çox maraqlı bir ideya ortaya qoymuşuq. Müstəqil internet televiziyaları aliyansı olaraq ki, biz üçümüzdən ibarət, əvvəllər səhv etmirəmsə, Rusiya televiziyalarının hansındasa belə bir şey var idi. Bir neçə jurnalistlər, dövlət başçıları ilə məmurlardan müsahibə edirdilər bir neçəsi və hamısında yayımlanırdı. Və biz bunu təklif etmişik ki, biz üç televiziya və üç jurnalist, bir məmurla biz görüşüb hərəmiz ayrı-ayrılıq suallarımızı vermək və hər üç televiziyada yayımlanmasını istəyirik. Bu, əslində, yeni də bir layihə ola bilər. Azərbaycan üçün yeni bir tendensiya ola bilər. MİTAN. Və mən istəyirəm o məsələyə toxunum və qeyd edim ki, bəli, bizdə də heç bir müraciət olmadı. Biz özümüz bu günlərdə bir neçə millət vəkillərinə, keçmiş millət vəkillərinə zəng etmişik ki, bəs bu son növbədən kənar
parlament seçkilərinə bağlı fikirləriniz nədir? Deməli, təsəvvür edin, bu iştirak etməyən seçkilərdə mütləq əksəriyyətdir ki, mən daha bir seçkilərdə iştirak etmirəm. Ona görə də mən heç nə danışmaq istəmirəm, nə mətbuatda, sanki küskündürlər. Küskündürlər ki, bunlar daha bir də namizəd olmayacaqlar bu seçkilərdə. Qaldı məmurların media məsələsi ilə bağlı. Baxın, dostlar, bu həqiqətən də bu belədir. Bizə də bir neçə faktlar daxil olur, xüsus olaraq bu rayon icra hakimiyyətlərlə bağlı. Bunların siyahısı var. Rekord saytlar. Deməli, birinə 100 manat, birinə 200 manat, birinə 300, birinə 1000, birinə 2000, hər ay pul verirlər. Və bunlar nə edirlər? Və bunlar başlayırlar, tutalım, bu rayon icra hakimiyyətinin başçısının o birindən xoş gəlmirsə, başlayır onu orada vurdurmağa. Və yaxud da digərini, və yaxud bir-birlərinə tərif kampaniyası getmək. Bu mətbuatı məhv eləyiblər. Bərbad günə qoyublar. Azərbaycan mətbuatını elə vəziyyətə qoyublar ki, mətbuatın demək olar ki, çox az hissəsi müstəqil özünü saxlaya bilir. Bu da bizim bizi və şəraitimiz də göz önündədir və məndə bir neçələri də var təbii ki, bizdən başqa da. Amma qalanı mütləq əksəriyyəti deyərdim, mən bunu tam məsuliyyətindən deyirəm. Biri kiminsə əli onun cibindədir, biri nə bilim kiminsə. Bunlar barmaq işarəsi ilə işləyirlər. Qalx, otur, qalx, otur. Və belə də mətbuat olmaz, belə də media olmaz. Əgər bu gün həqiqətən də Azərbaycan hakimiyyəti islahatlardan danışırsa, dəyişikliklərdən danışırsa, birinci növbədə bu islahatlar eyni zamanda bu mediaya da təsir etməlidir. Azad media şərait yaradılmalıdır, reklam şərait yaradılmalıdır. Niyə siz, mən, biz, bizim sosial problemlərimiz olmalı? Axı bizim, bayaq siz də qeyd etdiniz, ümumilikdə yarım milyona yaxın izləyici sayımız var. Bu az say deyil. Niyə biz axı nəyəsə düşünməliyik ki, biz filan işi necə edək, filan işi necə edək? Hansı ki bizim reklam imkanlarımız olsa, bizim heç kimə də imkan, belə deyək, ehtiyacımız qalmaz. Amma bu gün, bu günə qədər məqsədli şəkildə Azərbaycan mediasını məhv etmək üçün, Azərbaycan jurnalistlərini məhv etmək üçün biz rekord jurnalistika ilə mübarizə aparırıq deyərək özləri rekord jurnalistika yaradırlar və rekord fəaliyyəti ilə məşğul olurlar. Və bu faktlar da mənə elə gəlir ki, biz zaman-zaman səsləndirməliyik, bildirməliyik. Heç şübhəsiz ki, biz bu məsələlərin hamısına zaman-zaman müxtəlif toplantılarımızda fikir bildirib münasibətlərimizi sərgiləyəcəyik. Əvəz bəyin az öncə qeyd edilmiş olduğu kimi həm MİT-a olaraq müraciət edə bilərik, hər birimiz təklikdə administrasiyaya müraciət edə bilərik müsahibə ilə bağlı. Və heç şübhəsiz ki, ölkədə son günlərdə baş verən çox ciddi bu avuhavanı nəzərə alaraq müstəqil internet televiziyaları alyansı olaraq bizim etdiyimiz müraciətə administrasiya müsbət bir cavab verər və öz münasibətlərini müstəqil televiziyalar vasitəsilə cəmiyyətə çatdırmaqda onların özləri maraqlı olmalıdır. Biz buna səy göstəririk, amma qarşı tərəf bununla bağlı suskunluq nümayiş elətdirir. Bu bizim üçün, üzr istəyirəm, bu bizim üçün bir həm də göstəricidir. Mən hər zaman demişəm, medianın tanımadığı, media ilə münasibət qurmayan, media ilə deyək ki, əlaqəsi olmayan heç bir məmur vəzifədə qala bilməz və onun yeri deyil. Yəni, sən prezident administrasiyasının rəhbəri olacaqsan, sən prezidentin köməkçi, 9 köməkçi təyin olunur. İndi onu biz bəzilərini biz tanıyırıq, məsələn. Gör, Kərim Həsənovdan nə köməkçi olacaq? Kərim Həsənov nə vaxt media açıq olub ki? Kərim Həsənovdan, o reket mediasının arxasında duran adamlardan biri Kərim Həsənovdur. Gör ki, Məhərrəm Əliyev nə vaxt media danışıb ki? İllər boyu daxili qovğaların içində olub. Yəni, biz bu məsələləri kənardan, kənara, deyək ki, müzakirə elərdik. Tutaq ki, Altay Həsənov adlı bir yeni kənd çıxıb, Azərbaycanın bu gün idarə olunmasında çox önəmli rol oynayan adamlardan biridir. Tutaq ki, Anar Ələkbərov adı gələndə yekə-yekə məmurların başından papaqları düşür. Yəni, bu adamlar indi Azərbaycanı idarə edən adamlardır. Bunun hansının medianın əlaqəsi var? Hansının media ilə media baxışlarını biz bilirik? İndi mən təxminən eşitmişəm ki, Əli Həsənovun bu çıxarılmasından sonra Anar Ələkbərov deyəsən media məsələlərinə baxır. Yəni, bütün bu məsələlərin hamısında bizim üçün, media üçün göstərici nə olmalıdır? Sən bizlə münasibətdəsən, əlaqə varmı? Əlaqə varsa, deməli, müəyyən cəmiyyətdə biz sənlə cəmiyyətin arasında biz körpə ola biləcəyik. Sənlə bizim münasibət yoxsa, biz sənlə necə körpə ola bilərik? Yəni, mən prezident də son zamanlarda bu, deyək ki, müəyyən administrasiya dəyişir, nə bilim, deyək ki, parlament dəyişir. Amma bunun bir qanunverici orqan var da, bunun məhkəmə hakimiyyəti var, dəyişməlidir. Biz indi dünən danışmışıq, mən də dedim o məsələni, bir məhkəmədə hər hansı bir balaca qeydinə görə Rüstəm Uçubov təqdimat yazır ki, vəkil vəkillikdən uzaqlaşdırılmalı. Vəkillər kolleqiyası onu qeydiyyata alır. Bu necə hüquq mühafizə orqanlarıdır?
Bu zülm ərşə çıxıb sözün bütün mənalarında. Məhkəmələrdə ədalətsizlik boy göstərir. O da dəyişməlidir. Media da dəyişməlidir. Yəni sən bu 4 ayaqlı şey varsa, deyək ki, idarə etmə varsa, qanunvericilik, icra, deyək ki, məhkəmə hakimiyyəti, media, 4-cü hakimiyyət, sən bunu ikisini təmir edib, ikisini elə köhnə saxlayırsansa bu ola bilməz ki. Yəni bu ya kompleks olmalıdır, təməlindən olmalıdır. Mediada çox gözəl bir şərait yaranır. Mən nə deyim, mən necə istəyirəm elə verilişimi apara bilirəm. Siz mən bilirəm zavod necə istəyir o cür apara verilişini. Təbii ki, qalanın iş necə istəyir, elə də özünün mətbu siyasəti var. Amma biz ağılsız deyirik ki, biz dövləti tanıyırıq, dəngələri bilirik, bilirik nəyi, harada, nəyi, necə demək lazımdır, onu da bilirik. İndi təzə-təzə reket siyasətçilər meydana çıxır. Reket media nə var ki? Reket siyasətçilər çıxıran kişi. Mən Əvəz bəy, dövlətdən pullarını alırlar, pul qutaran kimi bir də çıxır ki, mən yenə danışacağım, dövlətdən mən yenə nəsə alacağım. Üzr istəyirəm, bu mövzuya qayıdaq, amma bu Kərəm Həsənovla bağlı bir dənə mən fikri bildirim, sonra rekez siyasətçilərdən danışaq. Baxın, bu Kərəm Həsənovu tezdən gətirdilər, qoydular prezidentə köməkçi. Bu adam əmlak məsələləri üzrə dövlət komitəsində hansı işi görmüşdü? Şəxsən bizim televiziya gün ərzində onlarla insan müraciət edir. Onların demək olar ki, 50-60% bu komitənin əlindən boğaza yığılıb. Bunlar oradan oturub alıver ediblər, alqı-satqı ilə məşğul olurlar. İndi tezdən belə bir adamı gətirib qoyublar prezidentə köməkçi. İndi bax, biz bu Kərəm Həsənovdan nə gözləyə bilərik? Valla, mən sizi deyə bilmərəm. Heç bir gözləti ola bilməz, yəqin ki, Kərəm Həsənovla bağlı. Çünki indiyənə qədər nəinki təksin televiziya, həmçinin bizim özümüzə də müraciət edənlərin böyük əksəriyyətinin narazılıqları ifadə olunur. Əziz bəy, siz bu müraciətə bir tərəfə qoyunay. Bilmirəm, siz harada yaşayırsınız. Əziz bəyin evini əlindən alıblar. Bilmirəm, Zahir bəydə yaşayıram. Yaşadığımı da bir ispiri. Kirayədə yaşayırsınız da? Yox, öz evimizdə. Aha, bax, mənim evim var, düzdür. Evim bu vaxtı almışam, tikmişəm öz əllərimin zəhmətindən. Mən o evin sənədlərini ala bilməmişəm. Mən bizim deyə bir sənədçi öz evimin sənədlərini almaq üçün mən o Kərəm Həsənovun idarəsinin həndəvərinə belə yaxın getməmişəm. Çünki kimə, nə, kim, mən bilirəm axı nə eləyirlər, nə cür eləyirlər. Biz jurnalist ola-ola, biz tutaq ki, da indi cəmiyyətin nisbətən tanınmış adamları ola-ola, biz öz evimizin sənədlərini düzəldə bilmiriksə və bu yüz minlərlə sənədsiz evlər Bakıda varsa və bu da əhalinin üstünə əlavə bir təzyiq vasitəsidirsə, o zaman sən bunun Kərəm Həsənovun prezidentin köməkçisi olanda nə yazar ki, olmayanda nə yazar ki? Əslində, mənə o vaxt həbs eləyəndə bulduz yeri gətirmişdilər ki, qeyri-qanuni tikili kimi sökün evi. Deyəsən, məsələ o zaman böyüdü, prezidentə çıxmışdı. Biraz da beynəlxalq təşkilatlar biraz çox reaksiya göstərmişdi. Demişlər ki, jurnalisti tutubsunuz, da bunun evini niyə sökübsünüz? Deməli, sən mənə imkan verməyəcəksən, sənət verməyəcəksən. İndi birini qoyub o birinə getməyək, bir yanğın oldu. Yanğın oldu bir bu, bir əqədlə çıxışda yolun kənarında. Yevrohomdur, nədir? Qardaş, sən ticarətçiyə normal ticarət eləmək üçün imkan vermirsən. Ticarətçi vergilər normal malını gətirə bilmir. Ticarətçi sənətdə malını gizlədir. Sən də bunu yandırırsan. Bu adamlar da burada çağırıq qalıb kimsəsiz, nə sübut eləyə bilmir, nə ortada sənət yox. Çünki hər şey cinayətdir axı. Hər şey cinayətdir. Gömrükdən keçirsən cinayət, mal gətirirsən cinayət. İndi bu adam nə eləməlidir? Sən dövlətsən, sən bunu qorumalısan. Eyni şəkildə. Bu məsələ ilə bir ətrafı mən toxunmaq istəyirdim. Ümumiyyətlə, siz Azərbaycanda son zamanlara biz diqqət yetirsək, bir neçə ticarət mərkəzləri yandırılıbdır. Bu məsələdə Azərbaycanda dərindən-dərinə bir... Baş verdi, Diglas bizdə yandırılır, bir neçə il əvvəl Sumqayıtda Karvan çərək mərkəzi yandırıldı, indi Yevrohomun yanması. Bunlar yanırlarmı, yoxsa burada... Azərbaycanda... Nələrsə, necə ki, deyirsiz, bəyəxlər Zaur bəyə qeyd elədi ki, mətbu orqanlarında, icra başçılarının əllərində olan mətbu orqanlarında biri digərini vurur. Yoxsa bunlar da kimlərin səfasiyyəsi ilə başqasına aid olan... ticarət mərkəzlərini yandıraraq ziyan vurmaq istəyirlər. Yoxsa nədir o məsələnin mahiyyəti? Valla, mən o haqda bu həftə danışdım, yəqin gələn həftə bu haqda danışacağım. Azərbaycanda dərindən dərinə bir yanğın siyasəti var. Və bu illər, mən yaxşı yadımdadır, sizin də yadınızda olar. Bu sahil metrosunun düz yanında zabitlər ev deyilən bir yer vardı. Bizə xəbər gəldi ki, ora yanır. Biz də çıxdıq gəldik, gördük Ramil Su, bu buradadır, Kemaləddin Heydər, bu buradadır, bu Norpa papaqlar da. Yəni, bu adamlar, Toşno, Sibirdəki norka papaqlardır. Yəni, o papağı götürəndə hamısı belə çaşbaş qaldı.
Biz gəldik ora, gördük ki, təbii ki, dəniz suyundan oranı söndürürdülər. O da su da biraz duzludur, o da ta da onu yandırır. Nəysə, o vaxt biz yazmışdıq ki, buranı yəqin ki, kimsə özəlləşdirəcək. Təbii ki, bunu ilk yazanda reaksiya verirlər, ağıllı-ağıllı çıxılamalar verirlər, filan verirlər. Bax, indi orada bir möhtəşəm bir ev tikilib. Onun yerində möhtəşəm bir ev tikilib. Şəhərin mərkəzindən müəyyən obyektləri köçürmənin tək yolu odur. O diqlasın yandırılmasıdır, karvanın yandırılması, bu hamısı hakimiyyət daxili razborkaların işidir. Nəticə odur. Sən bu, indi bu Eurohomdur, nədir? Burada bu ticarət mərkəzində yandırılır. Qardaş, sən dövlət olaraq öz ticarətini, sahibkarlarını düşünməlisən. İndi bu sahibkarın sübut eləməyə əlində heç nəyi yoxdur. Bunun varıb getdi, dövləti getdi. Ağlayırlar orada adamlar, kişilər, qadınlar ki, biz kirayəni necə verəcəyik? Sən rahat kresonda oturub deyə bilməsən ki, mənə sənət gətirin. Mən sənə sənət verə bilmirəm. Verə bilmirəm, çünki sənin gömrüyün məni o günə salıb ki, orada nə bilim, o bilirlər, onu iqtisadçılar gömrükdə daha yaxşı bilirlər, nə bilim, yarı-yarı, nə bilim, hissə-hissə, bir hissə özlərinə götürürlər. Yəni, adamların hamısını cinayətkar eləyirlər. Müəyyən maxinasiyalar aparırlar. Rəsmiləşdirmədən kənarda 100% bax, o yanğınların hamısı, son yanğında 100% hakimiyyət daxili məsələlərdir. Hətta mən bir dəfə bizə bu ekspertlərdən biri müsahibə verəndə dedi ki, Kəmaləddin Heydərovu vururlar. İndi bunlar bir-birini vurmaq üçün, Kəmaləddini vurmaq üçün yanğını çoxaldırlar. Nə bilim, deyək ki, vergini vurmaq üçün oradan elə həmin belə məsələlərin ortaya çıxması üçün müəyyən şeylər törədirlər. Bəs bütün bunların hamısından yanaşır. Zahar bəy, siz necə düşünürsünüz? Doğrudan da bu məsələlərin həyata keçirilməsində, bu yanğınların aparılmasında Kəmaləddin Heydərovun vurulması mı əsas məsələdə dayanır, yoxsa hər hansısa başqa bir səbəbdən mi bunlar mən baş verir? Mən başa düşürəm ki, indi kim kimi vurur onu mən deyə bilmərəm, amma onu Əvəz bəyin sözünə dəstək olaraq bildirmək istəyirəm ki, Əvəz bəy biraz yumşaq dedi ki, hakimiyyət daxilidir. Bu mafiyaların döyüşüdür, mafiyaların. Biz bunu etiraf etsək də belədir, etməsək də belədir. Bu əllərində çox pulları olan adamlar ki var, bu mafiyalar, bu mafiyozlar, hansı ki bunlar mafiyozdurlar, bunların əksəriyyəti, bunlar belə şantajla məşğuldurlar. Bunlar hətta Əvəz bəy dolayısıyla bəzən bu kimi hərəkətləri etməklə dövlətin özünü də şantaj edirlər. Bax, belə mafiyalar var. Onu verdə mən düşünürəm ki, biz əgər Azərbaycan dövlətinin varlığını istəyiriksə, biz bu mafiyalardan qurtarmalıyıq. Bunlar cinayətkar mafiya dəstələridirlər. Bunlar elə cinayətlər törədirlər və törədiblər ki, bugün də o cinayətlər haqqında danışılmır. Bunlar bağlı saxlanılır. Heç kim bundan bu haqda danışmaq istəmir. Bax, çox doğru dediniz, o D-Glass, indi Eurohome. Bunun biz əgər alt qatına düşəriksə, biz görəcəyik ki, 100% burada mafiya maraqları var. Hansısa qarşı tərəf mafiyanın maraqları var. Ona görə də mən o yanğın hadisəsində heç də təsadüfi hesab etmirəm. Heç ondan əvvəlkilərdə təsadüfi hesab etmirəm. Və xatırlayırsınızsa, Azadlıq prospektində bir bina yanmışdı, yaşayış binası yanmışdadır. O vaxtı da mən bu barədə bir yazı yazmışdım ki, onda bizim televiziya yox idi, sayt versiyası idi. Ki, bu da bir mafiyaların oyunu idi. Azərbaycan dövlətinin hücumu. O 16 mərtəbə niyə yandı? Sonra məlum oldu ki, MT-nin generallarının orada əli var. Bəli. O boyda insanlar günahsız yerə. Və insanların üzərində. Bax, hamısı sadə və kasıb təbəqənin üzərində. Bu mafiya, bu mafiyozların arasında nə söz söhbət gedir bilmirəm. Sıravi Azərbaycan xalqı əziyyət çəkir. Sıravi iş adamımız əziyyət çəkir. Hansı ki, onlar kiçik iş adamlardırlar. Onlar bunlar kimi milyarder deyillər. Onlar ancaq o kiçik sahibkarlıqlarını inkişaf etdirməklə ancaq öz ailələrini dolandırırlar və 1-2-3 işçi saxlayırlar. Və bunlar onları da sıradan çıxartmaq istəyirlər. İstəmirlər Azərbaycanda bir nəfər də olsun, özü azad sahibkarlıqla məşğul olsun. Hansı ki, siz də bilirsiniz, mən də bilirəm ki, bütün inkişaf etmiş dövlətlər azad sahibkarlığın üzərində dayanır iqtisadiyyatı. Evet. Amma bugünkü Azərbaycan iqtisadiyyatı monopoliyaya dayanır. Bax, bu yığışdırılmalıdır. İmkan vermirlər Azərbaycanda bir nəfər çıxır. Misal, siz, mən, Əvəz bəy, biz gedib heç vaxtı bir azad sahibkarlıq eləyib, hansısa bir kiçik bir obyekt yarada bilməliyik. Nə obyekt? Öz qəzetimizə, öz televiziyayla məşğulda, get bir 3 dənə kamera, 3 dənə ştativ, bir nə bilim, montajlı filan, onu gətir, görürüm, gətirə bilərsən. Sənətdən onları kəsib gətirə bilərsən, onu da çox problemdir. Bax, onlar toxundur, televiziyayla bağlı. Bax, bizim televiziyada bilirsiniz də, yəni hamımızda bu belədir, komersiya qurumu yaradılır, MMC.
bu verginin əlindən biz otura bilmirik. 2 dəqiqədən bir bir məktub gəlir ki, kameral yoxlama eləyin, nə bilim, audit çağırın, biz nə qazanırıq ki, hələ çağıraq sənin azad auditinə də, bir tərəf auditinə də pul verək, sən Allah gəl bizdə auditor yoxlaması ilə. Bunu get böyük şirkət, amma bu, bunların öz şirkətlərinə aid deyil. Bu vaxt bizim kimi adamlara imkan vermirlər işləməyə və bu yanğın hadisəsinin də fonunda məhz bu məsələ deyək. Mən sizə əmin edirəm ki, bugün açılmasa da nə vaxtsa bu sirlər açılır. Yanğın məsələsindən bağlı da qeyd olundu ki, ən çox əziyyəti adi sıravi insanlar çəkir. Bu əziyyət çəkən insanlardan biri ümumiyyətlə son günlərdə mətbuatda da yayıldı. Türkiyədə hal-hazırda müalicə olunan Oktay Gülaliyevlə bağlı məsələyə toxunaq. Allah şəfasını versin Oktay bəyində. Amma Oktay bəyin müalicəsi ilə bağlı Heydər Əliyev fondu tərəfindən ayrılmış olan vəsaitin dayandırılması məsələsi var idi. Bəs siz bunu necə qiymətləndirirsiniz, Əvəz bəy? Sizin də fikirlərinizi almaq istəyərdik bu məsələyə. Yəni, insanı götürüb Türkiyəyə apardılar, orada xəstəxanaya yatırılır və hal-hazırda amma onun müalicəsinin dayandırılmasının və pulun olmamağın maliyyənin sıxıntısı əsas gətirilərək imtina olunur. Bunu necə qiymətləndirirsiniz? Bu, Oktay bəyin məsələsi tamam başlı-başına ayrıca bir hadisədir və çox çox kədərli bir hadisədir. Oktay bəy bizim hamımızın dostumuz olub, hamımızın ağır günlərimizdə yanımızda olub. Azərbaycanda bütün ağır günlərdə olan insanların həmişə yanında olub Oktay bəy. İndi başına belə bir iş gəlib, indi bu məsələdə də biz də bu Oktay Gülaliyev məsələsinin üzərində ciddi araşdırmalar aparırıq. Dünən də bizdə canlı yayın var idi. Bir neçə dəfə biz onu canlı yayında müzakirə eləmişik. Çox suallar var. O, Oktay bəy vuran o qəzaydı mı, yoxsa suiqəsti? Ki, mən də suiqəsti deyənlərin yanındayım. Yəni, o elə adam vurulmur. Sonra Oktay bəy vurulandan sonra özündə olub, danışıb, normal ailəsindən danışıb, mesaj yazıb dostlarına. Amma bu 1-2 saatdan sonra bunu Semaşgölə vəziyyəti ağırlaşıb. Oradan göndərilib City-yə, City-də daha ağırlaşıb. Həkimlərin xüsusi qaba davranışları olub. Sonra məsələ ictimai rəyin diqqətinə çatandan sonra Heydər Əliyev fondu bunu apardı Türkiyəyə. Sonra mən də İstanbulda xəstəxanada, Avrasiya xəstəxanasında oldum və gördüm bu nəsə bir normal bir şey deyil. Çünki 3-4 saat təsəvvür edin ki, mən vaxt sərf elədim ki, mən onu tapım Oktay bəyə. O qədər belə bir uzaq Qazi Osman Paşa deyilən bir yerdə. Ondan sonra Türk Amerikan xəstəxanasına köçürdülər təbii ki. Və burada başqa bir şey də var, bu mübariz mənsib, onun da bir yardım məsələsi oldu. Sonra da onun bir açıqlaması oldu, üzrastlarından betər, yəni Oktayın ailəsinə naşükürlükdə, nankorluqda da biraz ittiham elədi. Heydər Əliyev fondu da müxtəlif xəbərlər gəlir ki, 20 gündən sonra dedilər kəsəcəyik, sonra 10 gün məsələsi, amma sonra oradan açıqlama verdilər ki, biz əslində pulu kəsmək kimi bir niyyətimiz yoxdur. Sadəcə olaraq 10 gündən bir bizdə müəyyən dərəcədə yoxlama olur, xəstənin vəziyyətini müşahidə edirik, qiymətləndiririk. Əlavə bir 10 gün ehtiyac olarsa, biz onu da eləyirik. Amma söhbət burada bunların heç birindən deyil. Mən bu vaxtda birinci sinifədə deyirim. Biz bu qədər milyardların gəldiyi bir ölkəyik, bir çox zəngin ölkəyik. Çox zəngin ölkəyik. Biz əslində özümüz dərk eləmirik ki, milyardlar nə deməkdir. Bizə milyardlarla pul gəlib bu ölkəyə. Bu ölkənin tanınmış bir adamı, Oktay Gülaliyev. Niyə bu dərəcədə naz, nə bilim, minnət, nə bilim, müraciət olunmalıdır ki, yeri gəlmişdə bu gündə Oktay Gülaliyevin Müsavat Partiyasının qərargahında marafonu keçirilir. Yəqin ki, marafonlar da davam edəcək. İndi biz nə üçün bu qədər əziyyət çəkməliyik vətəndaşı müalicə elətdirmək üçün? Niyə? Bu ölkənin icbari tibbi sığorta məsələsi niyə həll olunmur? Bu ölkədə durum niyə elədir ki, Azərbaycan vətəndaşı İrana qaçır, Türkiyəyə qaçır, varlı olanlar İsrailə gedir, Almaniyaya gedir. Yəni, ölkənin səhiyyə naziri müalicə olunmaq üçün Almaniyaya gedir. Bax, bunun sirri nədədir? Bunlar, bu adamlar ölkədə niyə belə bir situasiya yaradıblar ki, biz ölkənin tanınmış adamını müalicə elətdirmək üçün dilənçi kimi qapıdan qapıya. Niyə? Niyə belə olmalıdır ki? Məsələnin əslində biz onun üstündə yoğunlaşdırmalıyıq. Düzmə, bu günlərdə biz bu uşaq bununla da bağlı çox maraqlı açıqlamaları var Sərdar Cəlaloğlunun. O da bir həyəcan təbiridir. Yəni, Azərbaycanda son illərdə 1 milyon uşaq az anadan olur. Bu, həm də bunu soyqırım kimi qiymətləndirir və bu tamamilə doğrudur. Yəni, sən insanın
bizim heç birimizin, bax, 3 adam burada oturmuşuq da, deyirik ki, 500 min abunəmiz var da. Biz ölkədə, əslində, normal ölkədə, bizim 10 milyonluq ölkədə 500 min auditoriyamız varsa, bizim ağzımızdan çıxan sözlər ölkədə insanların taleyini həll eləməlidir da, eləmi? Allah eləməsin. Sabah bizim başımıza bir iş gələndə, biz Oktay Gülaliyevin günündəyik. Hamımız o gündə olacaq. Niyə mənim təhlükəsizliyim olmamalıdır? Niyə mənim can güvənliyim, səhiyyə güvənliyim, müalicə güvənliyim olmamalıdır? Niyə bu ölkədə hər evdə bir onkoloji xəstə var? Niyə? Və bu onkoloji xəstə, bu onkoloji xəstəxanalarda zar-zar ağlayırlar, pul yoxdur. Və onkoloji xəstə qanunla pulsuz müalicə olunmalıdır, dərmanlar pulsuz verilməlidir, yoxdur. Niyə? Yəni, bax, bu niyə sualları əslində bu hökumət onları həll edir? Niyə sualları əslində çoxdur? Zar bəy, siz nədə görürsünüz? Niyə? Mən bir şey deyim, onkoloji xəstəliyi ilə bağlı fikirlərimi paylaşım. Mən bunu öz efirimizdən dəfələrlə danışmışam. Əvəz bəy, bu təsadüfi deyil. Azərbaycanda onkoloji xəstələrin dərisini də soyurlar. Bunu hamımız biz bilirik. Və maraqlı bir fakt eşitdim mən bu yaxınlarda ki, hətta bu tibbi sığortaya onkologiyanı daxil etməyiblər. Mən belə bir məlumat eşitdim, nə dərəcədə doğrudur, bunu dəqiq bilmirəm. Amma bir məsələ var ki, ümumiyyətlə, niyə araşdırılmır ki, bu onkoloji xəstəlik niyə bu qədər sürətlə yayılır və bu gənclərdə öz əksində? Mən belə düşünürəm ki, bu qidalardan irəli gəlir. Poligon. Qidalardan irəli gəlir, bəli, qida təhlükəsi yağlardan əmələ gəlir, bu yağlar ki, satılır, bu digər yeyinti məhsullarından əmələ gəlir və bunlar bu qidalarla Azərbaycan xalqına soyqırım həyata keçirirlər və gəncliyə qarşı. Və bu, mən bu yaxınlarda araşdırmışam, mənə davam edirəm bu araşdırmaya. Gənclərə qarşı elə təhlükəli xəstəliklər yayırlar ki, Azərbaycan xalqının nəslini azaltmağa, onkoloji xəstəlikləri artırmağa və bunlar planlı şəkildə edilir. Və mənə belə gəlir ki, biz bununla bağlı həyəcan təbili çalmalıyıq, xüsusi olaraq bu qida təhlükəsizliyi ilə bağlı. Bu günləri biz mağazadan bir şey alıb yeriksə, bunun tərkibində nə qədər bu insan orqanizminə zərərli maddələr var və bunu bilə-bilə bu ölkəyə salırlar. Bilə-bilə bu milləti bir maddələr. Sarvay, kanalın üstə bir material hazırlanmışdı. Masazır Duz Gölü ilə bağlı. Hansı ki, bu Masazır Duz Gölü Azərbaycanın duz istehsalının böyük əksəriyyətini təşkil edir. Monopoliya, duz monopolisi. Bəli, duz monopoliyası və həmin orada hazırlanan duz ətrafda olan binaların açıq kanalizasiya sularının gələrək töküldüyü Masazır gölü, su ora gəlməsə, o gölün qurmaq ehtimalı var, o göl qurmasın deyə kanalizasiya sularını yönləndiriblər və həmin göldən hazırlanan duz Azərbaycan millətinin genofonduna necə təsir göstərəcək, artıq bu hamımız üçün məlum bir məsələdir. Üzr istəyirəm, adicə sularımızı götürək ki, biz bu içdiyimiz sular, özləri məmurların özləri, mən əksəriyyətini bilirəm bu millət vəkillərinin, nazirlərinin filan. Bizim suyumuzu belə içmirlər. Reis gəlir, xüsusi reislər gəlir, Fransadan, İngiltərədən. Xüsusi reislər gəlir, sudan, duzuna qədər oradan gətirir. İndi baxın, demək ki, bunlar özləri bilirlər ki, bu zərərlidir. Zərərlidirsə, deməli, bilə-bilə bu milləti qırırlar. Özləri nə suyumuzu içir, nə duzumuzdan istifadə edir, nə də digər. Xaricdən özləri üçün gətirirlər rahat, milləti də bu cür qıra-qıra davam edirlər. Bu ilə onkologiyaya geçsək, baxarıq ki, 60-70% gənclər təşkil edir. Onkoloji xəstəlikdən əziyyət çəkirlər. Niyə bu araşdırılmır? Niyə? Səbəb nədir? Bundan hardasa 20 il bundan qabaq Azərbaycanda onkoloji xəstə eşidəndə 10 nəfərdən birini eşidərdim və ürəyimiz ağrıyardı ki, fikir ver, bu onkoloji xəstəlik tapılır. Amma indi 10 nəfərdən, necə deyim sizə, 5-6-sı artıq onkoloji xəstədir. Bu sizcə təsadüfüdür. Bunu qətiyyən təsadüf hesab eləmək olmaz və mən özlüyümdə də bunu təsadüf hesab eləmirəm. Məsələn, digər bir tərəfinə biz nəzər yetirsək, Mingəçevirdə baş vermiş olan işıq qəzası zamanı bütün Azərbaycan işıqsız qaldı. Həmçinin Azərbaycanda yerləşən bütün xəstəxanalar da o cümlədən. Amma prezidentin toplantısında Səhiyyə Nazirimiz durub demişdi ki, həmin xəstəxanalar generatorlardan təmin olunublar, QVS-lərdə olanlarından belə. Süni nəfəs aparatına qoşulmuş olan xəstələrdən belə ki, xəstəxanalarda yatırlar. Xəstəxanaların yanlış bir, yalan informasiyanı birbaşa həmin toplantısa deməsinə qədər var idi. Yəni, səhiyyənin başında dayanmış olan bu insanın verdiyi bu məlumatdan sonra səhiyyədən daha nələrinsə geniş bir şəkildə gözlənilməsi məncə absurd fikirdir. Problem bilirsiniz nətərdir. Üzr istəyirəm, Etibar Priverdiyev idi, səhv etməmişəm. Etibar Priverdiyev, Azərişim. Bax, bunu çıxartdılar, nə oldu?
Buna qarşı hansı tədbir görüldü? Elə təkcə etibar bir verdiyi demirəm, o digər məmurlar. Bunlar işdən çıxıblar. Sakitcə əllərini, qollarını sallayıb gedirlər bizneslərlə məşğul olmaq. Sizi inandırıram ki, onların ürəyindən də o vəzifədən getmək ki, gedək daha rahat biznesimizlə məşğul olaq. Və yerinə gələn də düşünür ki, yerinə gələn də. Məndən öncəkini nə etdilər ki? Mən də biraz yığım, sonra məni də çıxardırlar, gedib daha rahat biznesimi böyüdərəm. Odur ki, tədbir görülməlidir. Bu gedənlərdən hesabat sorulmalıdır ki, gələnlər də onlardan nəticə çıxartsınlar. Baxın, islahat o olmalıdır. Bu çıxıb gedirlər öz işlərini dalınca bizneslərlə məşğul olmağa, gözün üstündə qaşım var deyən də yox. Belə də olmalıdır. Bizim efir zamanımızda bir qədər vaxt məhdudiyyəti gəlib yarandığına görə, efirimizin sonuna yaxınlaşdığımıza görə bir məsələni mən xüsusi olaraq qeyd eləmək istəyirdim. Biz administrasiya MİT olaraq müraciət edirik gələn həftədən. Elə deməli, biz bu bizim o yaxın o heç bir həftədə olan xırda işlərimizdən biridir. Biz ora üçümüz də müraciət edərik, nəticəni görərik. Samir Nuriyevdən sonra yeni təyin olunan başqa bir məmurla bu məsələləri düzəldərik. Amma bax, burada olunan söhbətlər, indicə bizim bu yarım saat ərzində elədiyimiz söhbətlər o qədər ağır söhbətlərdir ki, bizim millətin, Azərbaycan türklərinin, Azərbaycanda yaşayan 10 milyon insanın, hər bir millətin hamısı təhlükədədir. Ona görə də bizim üzərimizə, öz üzərimizə, şəxsən mənim, Zaur bəyim, Əziz bəyim çox ciddi məsuliyyət düşür. Biz fərqində olmalıyıq ki, bu millətin balalarını qırırlar. Göz görə görə, bu millətin hər evində onkoloji xəstə var. Dövlət məsələnin üstünə düşməlidir, xüsusi komissiya yaratmalıdır. Bu yanğın siyasəti belə davam edə bilməz. Bu iş adamlarının soyqırımı belə davam edə bilməz. Zəhmət çəksin, madam islahat edir, İlham Əliyev, bu gənc, cavan, tərəfsiz, ictimaiyyətində nümayəndə olan komissiyalar yaradılsın. Bu məsələlərin üzərinə düşürsün. Yəni, o diqlasın heç pulu verilməyib. Yəni, dövlət reket ola bilməz. Mən yandırdım. Sən də mənə sənət gətirmirsənsə, mən sənə pulunu vermirəm. Bu lotuluqdur, bu reketçilikdir. Dövlət belə ola bilməz. Yəni, bu məsələlərin, adını çəkdiyimiz məsələlərin hamısının üzərinə yerməliyik biz. Bu millətin qida təhlükəsinin üzərinə getməliyik, bu millətin uşaq pulunun üzərinə getməliyik. Doğulmur, ey uşaq, qısırlaşdırılır, ey Azərbaycan toplumu. Sən 15 ildən, 20 ildən, 30 ildən, 50 ildən sonra buranı kimə boşaldırsan? Burada Yahudi dövləti quracaqsan, yoxsa nə verəcəksən sən? Azərbaycan kimə boşaldınız? Biz bunun fərqində olmalıyıq və fərqində də olub, indi yeni seçiləcək parlamentimizdən, köhnələrlə, bu millətin dəyərli insanları var, vicdanlı adamları var. Bu məsələləri hər zaman daim gündəmdə saxlamalıyıq, ayaqda saxlamalıyıq, bu milləti oyandırmalıyıq və bu millətdə öz başının çarəsini qılmalıdır. Yəni, sən məni gözüm görə görə öldürə bilməzsən ki, yəni biz onun fərqinə varmalıyıq ki, ölkədə o qədər qəribə bir situasiya yaranır ki, artıq xəstəlik və ölüm o qədər adi olub ki, biz baxırıq ki, 20 yaşında, 25 yaşında, 30 yaşında, 40 yaşında ölüm o qədər cavanlaşıb ki, yəni hə öldü, öldü, da tamam da öldü, getdi. Yəni mən məsələlərlə barışmamalım və bizim MİTA-nın məsələlərin, sorunların üzərinə getməyi, bunu deputatların, ictimaiyyətin, siyasətçilərin diqqətinə çıxartmağı, özümüzün böyük toplantılar keçirməyinin tərəfdarıyam və inşallah bunu da edəyək. Mən də son söz olaraq əlavə edim, üzr istəyirəm Əziz bəy. Buyurun, buyurun. Əvəz bəy komissiyaların yaradılmasından danışdı. Bu çox mühüm və vacib məsələdir. Dövlət qurumlarında ictimai şuralar var, bilirsiniz. Bunların hamısı həmin o dövlət qurumunun rəhbəri tərəfindən müəyyən olunur. Mən bir dəfə vermişdim. Qaçqın.com. Qaçqın və məcburi köçkünlərin dövlət komitəsi var. Rövşən Rzayev gələn kimi özünə uyğunlaşdırdı. Seçkisiz, falansız, istədiyi adamlardan ibarət bir ictimai şura yaratdı. Və çox qəribədir. Mən xahiş edirəm, biz bir dəfə bu məsələyə də üçlüyü də toxunamın və araşdıraq. Bütün dövlət qurumlarında ictimai şuralar var və bunların üzvləri ilə hamısı eyni adamlardır, eyni yerlərdir. Biri həm burada ictimai şuranın üzvü də həm də burada. Və bizim kimi adamları isə bu kimi yerlərə yaxın buraxmırlar. Nəyə görə? Bunlar hakimiyyətin münasibəti ilə uyğunlaşdırırlar. Hakimiyyətin bu adamlara münasibəti necədir? Baxın, belə dövlət olmaz. Əgər dövlətdirsə, dövlətdə hər kəsə yer olmalıdır. Onun hakimiyyətin ona münasibətindən asılı olmayaraq. Amma təəssüf ki, bugün bu belədir. Hakimiyyətin özünün də belə deyil, düzəltdiyi müxalif yönlülər var, düzəltdiyi qeyri-hökumət təşkilatları var. Əlbəttə, konkret olaraq təklifiniz nədən ibarətdir onunla bağlı? Təklif ondan ibarətdir ki, ictimaiyyətin qəbul etdiyi,
İctimai proseslərə təsir imkanı olan. Məsəl üçün, mən çox istəyirəm ki, həmin o siz dediyiniz komissiyalarda qoy müxalifət partiyalarda iştirak etsinlər. Onların da sədrləri, nümayəndələr, ziyalılar, jurnalistlər, onlarla biz də iştirak edək. Bax, niyə də yox? O zaman deyərik ki, hə, bunlar ədalətli bir komissiya yaratdılar. Yoxsa elə sən ancaq öz düzəltdiklərini gətirəcəksən, həm burada olacaq, həm orada olacaq, həm orada olacaq və bunların da əksəriyyəti mən bu yaxınlarda öz televiziyamızdan demişəm. Bu bəzi qeyri-hökumət təşkilatları var ki, bunlar ildə hökumətdən rəsmi və ya qeyri-rəsmi milyonlarla pullar silirlər. Nə hansı sahələrə? İnformasiya müharibəsinin aparılmasına. Hansı iş görülüb? Bax bu ölkədə informasiya müharibəsi sayəsində. Hansı gəlir saytlar Rusça Qarabağ haqqında heç nə yoxdur. Yazsa yerə. Heç nə yox. Hansı yerə? Heç nə yox. Nə Rus, nə ingilis dilində heç bir informasiya yoxdur. Bunlar və bunlar özlərindən maşın salonları yaradıblar, uşaq bağçaları yaradıblar, nə bilim kredit olmayan, bank olmayan kredit təşkilatları yaradıblar. Yəni bunlardan bu dövlətin xəbəri yoxdurmu? Bu pullar hara sərf olunur? Hara xərclənir? Niyə bu millətin evladları qalıb kənarda? Bunlar ancaq öz adamlarını hər yerə sırmaqla bu ölkəni məhv ediblər. Bu ölkənin gələcəyini də məhv ediblər, bu gününü də, dünənini də. Bu qədər. Bizim yeri gəlmişkən həmişə verilişlərimizdə elan eləmişik. Gələn dəfə toplantımız reaksiya TV-də. Bizim efir saatlarını da azaltdıq, getdik. Daha da artır. Efir saatlarını azaltmaqdan söhbət gedə bilməz. Əvəz bəy, bir qədər amma mən deyərdim ki, daha diqqətli olaq və zamanlarımızı qarışdırmayaq. Baş gəldiyiniz üçün sizə təşəkkür edirəm. Çox möhtəşəm bir məsələləri biz qeyd edirik. Həm cəmiyyətimiz üçün, həm dövlət üçün çox əhəmiyyətli və vacib olan məsələlərə mita olaraq öz münasibətimizi hər zaman sərgiləmişik və sərgiləməkdə də davam edəcəyik. Hörmətli izləyicilərimiz, sağ olun, gələn görüşlərə qədər.